Bu günlərdə evdə hamımız xəstəyik. Belə günlərdə sizi bilmirəm. Mənim istədiyim tək şey isti xəmir yeməkləridir. Onun üçün də mətbəxə keçib bir-birindən dadlı 2 yemək hazırladım. Birincisi son günlərdə kəşfetimdən düşməyən Holland pendirli qiyməli xəncəl oldu. Soğança, qıymə, xəncəl, hər şey bir-birinə o qədər gözəl oturdu ki, ən sevdiyim hissə isə Holland pendirinin axışı. Həm ləzzət, həm görüntü xəstəliyi unutdurur. İkincisi isə xəstə olanda ağlıma gələn ilk yemək ərişdə oldu. Deyirlər, sadə yeməklərin içərisində gizli rahatlıq olur. Doğrudur, hazırlanması 5 dəqiqəlikdir, amma xəstə olanda həmin o 5 dəqiqəlik yemək sanki səni həyata qaytarır. Bir qaşıq alanda bədənə yayılan istilik insanı özünə gətirir. Bəzən ən yaxşı dərman aptekdə olan deyil, evdə bişirdiyin yeməyin verdiyi istilikdir. Bəs sizlər necə? Xəstə olanda ağlınıza ilk hansı yemək gəlir? Yorumda yazmağı unutma. Hələlik.